Radyosu'nun Qarabağ'da yayımının dayandırılması Ermənistan'ın baş naziri Nikol Paşinyan'ın İrəvanın Azərbaycanın ərazi bütövlüyünü tanıdığı və Ermənistanın ərazisinin 1991-ci il sərhədləri daxilində təsbit etməyə hazır olduğu barədə bəyanatı ilə bağlıdır. Bu fikir Rusiya Sivorniya Xəbər Agentliyinin baş direktoru Dmitri Kiselyovun Dövlət Dumasının NDB işləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr üzrə Komitə sədrinin birinci müavini Konstantin Zatulinə cavab məktubunda yer alıb. Belə ki, Zatulin məktubla müraciət edərək Rusiya Sivorniya Media Qrupunu yayımı dayandırmaq qərarına yenidən baxmağa çağırmışdı. Kiselyovun cavabından isə belə görünür ki, Zatulinin iddia etdiyi kimi bu dayandırma deyil. Agentlik Ermənistan rəhbərliyinin yeni mövqeyindən çıxış edərək yayımı saxlayıb. Kiselyov Zatulinə ünvanladığı məktubda qeyd edir ki, bir müddət öncə Ermənistanın baş naziri Nikol Paşinyan bəyan edib ki, sülhə nail olmaq üçün İrəvan Azərbaycanın ərazi bütövlüyünü tanımağa və Ermənistanın ərazisini 1991-ci il sərhədləri daxilində təsbit etməyə hazırdır. Biz bu bəyanatdan çıxış edirik və hesab edirik ki, Azərbaycanın tənzimləyici orqanlarının razılığı olmadan Qarabağ ərazisində yayımımızın davam etdirilməsi Moskva tərəfindən münasibətlərin səmimiliyini şübhə altına ala bilər. Ona görə də ölkələrimiz arasında dövlətlər arası münasibətlərin inkişafının vacibliyini əsas gətirərək bu qərara gəldiyimizi bir daha bəyan edirik deyə Kiselyov Zatulinə ünvanladığı məktubunda qeyd edir. Onun sözlərinə görə yayımı davam etdirmək üçün rəsmi Bakının icazəsi lazımdır. Rəsmi Bakı bütün müvafiq hüquqi normalara uyğun olaraq yayımı davam etdirmək üçün icazə verərsə, biz regionda yayımı davam etdirməyə hazırıq. Parlament diplomatiyası burada mühüm rol oynaya bilər deyə Kiselyov əlavə edib.